1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti qurulanda, şübhəsiz dövlətin təhlükəsizlik konsepsiyası çərçivəsində ordu quruculuğu da aktual məsələ kimi gündəmdə dururdu. Elə bu səbəbdən Azərbaycan Demokratik Respublikasının Hərbi Nazirliyi yaradıldı. Görkəmli hərbiçi General Səməd bəy Mehmandarov quruma rəhbərliyi etdi. Bu yubileydən Qartal tikinti firmasına pay düşür. Çünki biz də hərbi layihələrin icrasında, tikintisində bilavasitə iştirak edirik. Hərbi qurumlarla bir hərbi şəraitdə demək olar ki, müəyyən işlər görürük. Bəli, Azərbaycan ordusunun 100 illiyinə həsr olunmuş möhtəşəm parad hər birimizə qürur hissi bəxş etdi. Hər kəs müasir texnika ilə təchiz edilmiş Azərbaycan ordusunu gördü. Bugün biz hərbi parada baxarkən çox qürur hissi keçirdik. Və ona görə ki, gördük ki, Azərbaycan ordusu yüksək texnologiyaya, ən müasir silahlara malikdir və bu silahları mənimsəyən və savadlı Azərbaycan kadrlarına malikdir və bu çox qürur verici bir haldır. Çünki bu vəziyyətə elə-belə gəlinməyib. Cənab Prezidentin apardığı iqtisadi siyasət, hərbi siyasət ona gətirib çıxarıb ki, məhz bugün həqiqətən güclü orduya malik olmuşuq və bu güclü ordunu idarə edə biləcək, düşməni öldürməyə hazır ola zabitlər və əskərlərimiz bugün mənən bu işə köklənmişdir. Aprel döyüşləri Azərbaycan ordusunun texniki manevr qabiliyyətini, Ali Baş Komandanın qətiyyətini, əskər və zabitlərimizin yurt sevgisini dünyaya bəyan etdi. Aprel döyüşləri də bunu göstərdi ki, bu faktor yerindədir və bu qələbəni qaçılmaz edir, düşmənin məğlubiyyətini qaçılmaz edir və bunu biz gördük və buna çox sevindik. Və bu, mən tez-tez hərbi hissələrdə oluram. Həqiqətən bugünkü təminat, bugünkü istər həm deyək ki, hərbi hissələrdə qurulmuş disiplinə, həm əskərlərin, zabitlərin yaşayış şəraiti, həm də ki, istifadə edilən yüksək texnika, yəni bu yüksək texnika ilə işləmək, bu yüksək texnikada istifadə edərək xidmət etmək əskərlərin özünə də çox bir qürur verir və onlar böyük məmnuniyyətlə bundan istifadə edir və dediyim kimi aparılan taktiki döyüşlər, taktiki təlimlərin də nəticəsi müsbət olur. Müasir texnologiyalar əsasında ərsəyə gəlmiş silah-sursat döyüş uğurunu təmin edən komponentlərdəndir. Həqiqətən bu cür orduya malik, bu cür idarə etmə sisteminə malik, bu cür texnologiyaya malik bir ordu tezliklə bizim işğalda olmuş torpaqlarımızı azad etmək gücünə malikdir və Respublikanın Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə özü də bugün söylədiyi kimi, bugün çox uzaqda deyil, hər bir sahibkar öz gücü daxilində bu prosesi yaxınlaşdırır və bugün tezliklə gələcək. Möhtəşəm paradda nümayiş olunan texnika, silah növləri, riskli uçuş manevrini mükəmməl yerinə yetirən şahinlərimizin cəsarəti bir daha sübuta yetirdi ki, ordumuz istənilən şər qüvvələri məhv etmək iqtidarındadır. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.